Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihî nestaîn. Rabbish rahli sadri ve yessir li emri vel-uğdete min lisani yefqahu kavli. Allah'ın selamı olsun siz aziz, değerli, muhterem bizi izleyen tamaşaçılarımıza. Allah'tan dileyek ettiğimiz duaları qaltaq məsnamas namazları bu rəhmat, bərəkət, məğfirət ayında tutduğumuz orucuları bizdən ali dərəcədə qəbul eləsin. Və bu günümüzə Rəbbimizə sonsuz həmdələr, sənalar olsun ki, bir daha yenidən biz əli boş günahkar bəndəsini siz dəyərli, möhtərm tamaşaçılarla İlahi proqram verilişinin 15-ci verilişində gedişində bir arıya gətirərək boynumuza minnət qoydu. Bunun üçün sonsuz həmdələr sənəlar olsun sənə Rəbbimiz. Acizana şükrümüzü ifadə edirik. Bildiyiniz kimi ilk verilişimizdən bu günədək Peyğəmbərimizin mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi xutbənin kəlmə-kəlmə, cümlə-cümlə izahatı ilə Ramazan söhbətləri ilə sizin qarşınızdayam. Bu gün məhz həmin xutbənin bir cümləsi üzərində dayanaraq sizinlə fikirlərimizi bölüşəcəyik. Peyğəmbərimiz sallallahu alayhi ve alih ve sellem üzünü insanlara tutaraq ey yuhannas ey insanlar o men haffafa fi haza'l-şehri amma malakat yeminuhu haffafa llahu alayhi hisabahu eğer öhtəsində olan məsələlərdə insan keçəcək edərsə Mərhəmət hissi ilə davranarsa, Allah da qiyamət günü onun hesabını yüngül tutar. İster işdə, ister ailədə, fərq etməz olduğun kollektivdə əgər sən mərhəmət duyğusu ilə insanların xəta və nöqsanlarını keçmə hissi ilə, duyğusu ilə əgər davranmış olsan Uca Rəbbimiz də səninlə oca davranar. Mərhəmətli ol ki, Allah da səninlə rəhmi ilə davransın. Rəhmet ki rəhm olunasan, irham, turham. Rəhmet ki rəhm olunasan deyə peyğəmbərimiz sallavatullahın belə bir cəlamı var. Bəli, insan bağışlamağı bacarmalıdır. Əslində, əziz tamaşaçılarımız, bu bir həqiqətdir, bu bir riallıqdır. Mən özüm bunu yaşadığımdan və əməli şahid elə özüm özümə olduğumdan bunu tam səmimiyyətimlə sizə ifadə edirəm ki, mərhəmət hissinə sahiblənmək, yiyələnmək daxili huzurdan xəbər verir. Əgər bir insanın iç dünyası rahatdsa, O ətraf mühitdə olan insanlarla çox təmkinli, çox həlim, çox səbirli davranacaq. Amma daxilən stressli olan insan, gərgin olan insan ailədə də gərginliyini büruzə verəcək. Övladlarla da münasibətdə, işdə də, cəmiyyətdə də harda olmuş olsa belə, olduğu yerlərdə o daxili huzura yiyələnmədiyi üçün daxili hüzura sahib olmadığı üçün o öz mənfi enerjisini, neqativ hissini ötürməyə çalışacaq. Və çalışmalıq daxilən hüzura sahib olaq. Daxili hüzur əldə edək ki, çevrəmizdə olan insanlarla həlin və mülayim şəkildə davranaq. Məs peyğəmbərimizin bu çalamından əldə etdiyimiz məsələdə Bizim bir növ psixoloji hazırlığımız olmalıdır və məsələləri dərindən analiz və təhlil etmə qabiliyyətinə sahib olmalıyıq. Tarixdə yazılır, bir nəfər cinayətkar kişi İmam Hüseyn əleyhissalamın yanına gəlir. Ca'a rajulun asin. Bir cinayətkar kişi gəlir ila sayyidi shuhada imamina el huseyn alayhi salam şehitlərin sərvrə ağası olan imam huseyn alayhi salamın yanına gəlir və qale lil imam alayhi salam imama belə söyləyir ki yəbnə rasulullah ey peyğəmbərin balası və espiru anil masiye fa'izni bi muizatin fa ansihni bi nasihatin ana a'tarif ana rajulun asin dir ey peyğəmbərin balası ey behiş cəvanlarının ağası mən səmimi etiraf edirəm ki mən günahkar bir kişiyəm günahın olduğunu da bilirəm amma günah anında özümü nəzarət edə bilmirəm etiraf edirəm günahkaram Amma sənin yanına gəlmişəm ki, faizini bi moizetin və ansihni bi nasihatin mənə bir moizə edəsən, bir nəsihat verəsən ki, mən günahdan çəkinim. Hansı vasitələrdən istifadə edim ki, mən bir də günah etməyim. Mən günah etmək istəmirəm. Günahın nə olduğunu da bilirəm. Onun acı həqiqətini, fəsadatlarını da bilirəm. İmam Əli əleyhissalam Buyurdu feqala alayhi salam: "If al-hamseta ashya' wa'iznib ma she'it." Sənə 5 nəsihət edəcəm. Əgər bu 5-nə də əməl etmə imkanın olarsa, edərsən. Gör, bu dediklərimi edə bilirsənsə, edə bilirsənsə, o zaman sən istədiyin günahı edərsən. Və İmam Əleyhissalam başlayır. Əl-əvvəl, birincisi budur ki, "Lə təqul rizqəllah və əznim məşəətə." Birinci Allahın verdiklərindən qidalanma. Allahın ruzusundan qidalanma. İstədiyin günahı et. Belə edə bilərsənmi? Burdu yəbnə Rasulullah. Mən yemək yeməsəm necə yaşaya bilərəm? Baxı əzizlər, ruzunu verən Allah biz ruzunu yeyib güclənirik, umrət etimiz, fizioloji baxımdan gücümüz, qüvvətimiz artır və Allah verdiyi ruzidən qidalanıb başlayırıq Allah'a günah eləməyə, Allahın əmrini pozmağa, itaəssizlik etməyə. İman buyurdu 1 Allah verdiyi ruzilərdən yemə istədiyin günah et. Ed, belə edə bilərsənmi? Dediyə bilənə Rasulullah edə bilmərəm. Demək ki, onda Allahın ruxusundan qidalanıb günah etməməlisən. Wasan ukhruc min vilayetillah wa iznih maşit. İkinci budur ki Allahın vilayətindən, onun səltənətindən, hakimiyyətindən idarə etdiyi yerdən çıx. Tərk elə istədiyin günahı et. Elə bir yer tapmaq olar mı ki, əziz tamaşaçılar? Orda olasan, amma Allah səni görməsin. Tarixdə yazılır, əxlaq dərslərinin birində müəllim şagirdlərinin etiqadı Allah'a olan o əqidələrini yoxlamaq, sınamaq üçün deyir, sabahları dərsə gələndə hərəniz evdə bir toyuq kəsib gətirərsiz, amma elə bir yerdə kəsin ki, sizi görən olmasın. Səhər hər kəs əlində kəsilmiş bir toyuqla gəlir, amma onların içərisində biri isə diri toyuqla gəlir. Başı kəsilmiş toyuğu gətirən şagirdlərdən müəllim soruşanda, biri deyir evin altında, biri deyir damda. İrətə cisdin digər bir yerlərdəki heç kim görmədi. Amma məs o diri toyuq gətirəndən bəs nədənsən kəsməmsən, diri gətirməsən deyə soruşanda buyurur ki, mən hara getdim, gördüm orada Allah məni görür. Qaranlıq yerdə, cislin yerdə, heç kimin görmədiyi bir yerə getdikdə belə Allah məni görür deyə mən kəsə bilmədim dəri gətirdim. Ona görə baxın əzizlər, əgər insan bu düşüncədə, bu əqeydədə olsa ki, bütün etdiyi, bütün danışıqları, bütün hərəkətləri Allah görürsə, o zaman insan işində, əməlində diqqətli olmalıdır. İmam buyurur, ikinci, Allahın vilayətindən, saltanatından çıx istədiyin günahı et. Belə edə bilərsənmi? Deyir, hara getsəm Allah ora nəzarət edər. Allahın saltanatındadır diye. Wasalis üçüncüsü Utlu muzen la yarakallah. Elə bir yer seçim et ki, Allah səni orada görməsin. Az öncə dediyimiz məsəl və hekayə kimi, elə bir yer tap ki, Allah səni orada görməsin, istədiyin günahı et. Təbii ki, Allah bizi hər yerdə görür. Zülmət, qaranlıq gecədə qara daşın üzərindəki Qara qarışqanın hərəkətindən xəbərdar olduğuna görə biz elə bir yer tapa bilmərik. Və dördüncüsü var: Rabi izaca ekemel kul mut. Melekul mut liyaq biza ruhaka fadfa'hu an nafsik. Fə bir də əgər ölüm mələyi sənin canını almağa gələndə mən verməyəcəm deyə hələ getmirəm, qalmaq istəyirəm. Ölmək istəmirəm, yaşamaq istəyirəm deyə diyə biləcəksənsə, o zaman istədiyin günahı et. Əziz tamaşaçılar, hansı birimiz ölüm mələyi bizim canımızı almağa gəldikdə, mən hələ getmirəm, qalmaq istəyirəm, yaşamaq istəyirəm deyə bizə o imkan, o fürsət verilə. Təbii ki, heç birimizə o imkan, fürsət verilməz. Əgər Allah dünyada saxlamalı olsaydı, yaşatmalı olsaydı peyğəmbərlərindən birini. Dünya, lə taraktut dünya le taraktu ala anbiya. Hədisi xüsusdə belə bir ifadə keçir. Əgər dünyada bir nəfər saxlamalı olsaydın, mən peyğəmbərlərimdən birini saxlayardım. Əgər onları aparıbsa, bir gün səni də məni də aparacaq. İmam Hüseyn əleyhissalam bu günahkar kişiyə deyir ki: "Əgər ölüm mələyi sənin canını almağa gəldikdə, mən hələ qalmaq istəyirəm, yaşamaq istəyirəm, getmək istəmirəm" deyib qala biləcəksənsə, istədiyin günahı et. Ed. Belə edə bilərsənsəmi? deyə görə binə Rasulullah. Mən onu edə bilmərəm. Və sonuncu buyurur ki: 5-ci valxamis 5inci iza edxalekə malikum finnar fe la tedxur finnar va adni ma sheit eğer cehennem meleği o malikler malik ki cehennem meleklerinin başçısına deyələr səni cehannəmə aparmağa gəldikdə mən getmirəm cehannəmə daxil olmuram deyə diyə biləcəksənsə o zaman istədiyin günahı et və bu Qalər Məyyusluqla ifadə edir ki, yəbnə Rasulullah: "Nəmən Allahın rəsulunu yemədən, nə onun səltənəti olmayan bir yerdə, nə o məni görməyən bir yerdə, nə ölüm mələyi canımı almağa gəldikdə canımı verməyəcək qədər o imkana qüdrətə malik olmadığım üçün və bir də ümumilikdə ölüm mələyi ilə yanaşı" Cəhənnəm mələyi məni cəhənnəmə aparmaq istədikdə getmirəm deyə, deyə bilmədiyim üçün mən də tövbə edirəm və bir daha günah etməyəcəm deyə İmam Əli əleyhissalama etiraf edir. Əziz tamaşaçılar, bu hədisdən bu qənaətə gəldik ki, bu ayda bu rəhmət, bərəkət, məğfirət ayında biz əxlaqi keyfiyyətlərimizi düzəltməklə yanaşı, həm də iradəmizi möhkəmləndirərək. Məsələn, aşırı siqaret çəkən insan görürsən, çəkmir. İradəmizi möhkəmləndirərək əxlaqi keyfiyyətlərimizi gözəlləşdirib Allahın bizdən istədiyi bəndələrdən olmalıyıq. Allahım, bu gün etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları bizdən ali dərəcədə qəbul etcinən. Amin. Yarəbəl والسلام عليكم ورحمه الله وبركاته